Büyük Şahmat Tahtası Zbigniew Brzezinski. Amerika Süper Güç Kimi. Hegemonluk Mahiyeti ve Vazifeleri. Keçmişin Böyük Gücləri. Keçmişdə imperiyalar onlarla dövlətlərin üzərində hökmranlıq edirdilər. Bu konglomerata daxil olmayanları barbar hesab edirdilər. Bu üstünlüyü onlar qabaqcıl iqtisadi və texnoloji resurslar və hərbi güc hesabına əldə etmişdilər. Bundan başqa imperiya mədəniyyətinin, həyat tərzinin, ideologiyasının həmin peyk dövlətlər üçün cəlbediciliyi önəmli psixoloji amil idi. Bütün bunlar müəyyən dərəcədə ABŞ və dünyanın qalan hissəsi arasında müasir münasibətlərə də aiddir. Ancaq daha əsaslı fərq var. Gəlin, unudulmuş super gücləri nəzərdən keçirək. Bu kitabları əldə eləmək üçün İnstitutun Buy Me A Coffee platformasındakı səhifəsinə daxil olmaq lazımdır.